Vətəndaşlar pulsuz psixoloji yardım ala biləcəklər. Bu sahədə xidmət göstərmək istəyənlərin attestasiyası keçiriləcək. Daha sonra onların fəaliyyətinə icazə veriləcək. Dövlət tibb müəssisələrində psixoloji kabinetlər açılacaq. Burada vətəndaşlar pulsuz psixoloji yardım ala biləcəklər. Psixoloq təhsili olmayanların fəaliyyəti isə qadağan ediləcək. Bütün bunlar uzun müddətdir ki müzakirə edilən psixoloji yardım haqqında qanun layihəsində əksini tapıb. Millət vəkili Musa Quliyevin sözlərinə görə, qanun hər kəsə pulsuz psixoloji yardım üçün yaşadığı rayon ərazisindəki dövlət səhiyyə müəssisələrinə müraciət etmək imkanı yaradacaq. O cümlədən orta ixtisas təhsili məktəblərində, vali məktəblərdə də belə bir psixoloji yardımın dövlət vəsaiti hesabına göstərilməsi nəzərdə tutulur. Həbs yerlərində olan şəxslər, həbsdən azad olan şəxslərə də dövlət vəsaiti hesabına psixoloji yardım göstəriləcək. Fövqəladə hallar zamanı, tutaq ki, hər hansı bir zəlzələ baş verib, yanğın baş verib, belə hallarda da o şəxslərə ilkin və ixtisaslı psixoloji yardım dövlət vəsaiti hesabına göstəriləcək. Əlillərdir, müharibə əlilləridir, şəhid ailələrdir, bunlara da dövlət yardım hesabına psixoloji yardım göstəriləcəkdir. Millət vəkili bildirib ki, layihənin qəbulundan sonra bu sahədə xidmət göstərmək istəyənlərin attestasiyası keçiriləcək. Psixologiya ixtisası üzrə bakalavr səviyyəsində ali təhsili ən aşağısı olsun, magistr təhsili olarsa və yaxud da ki, rezidentura təhsili olarsa isə klinik psixologiya ilə bu şəxslər məşğul ola bilər. Eyni zamanda təkcə magistr yaxud da bakalavr təhsilindən əlavə müəyyən psixologiya üzrə kurslar keçmiş və sertifikat almış şəxslərin də belə bir psixoloji yardım göstərmək hüquqları olacaqdır. Yalnız bundan sonra onların fəaliyyətinə icazə veriləcək. Yeni qanunda psixoloqların fəaliyyətini tənzimləyən Psixoloqlar Şurasının yaradılması da nəzərdə tutulub. Musa Quliyevin sözlərinə görə bu qanun psixoloji yardımı peşə səviyyəsinə qaldıracaq və onun hüquqi əsaslarını müəyyən edəcək. Artıq Milli Məclisin plenar iclasına təqdim olunan qanun layihəsinin gələn ildən qüvvəyə minməsi nəzərdə tutulur.